Hər vaxtınız xeyir, dəyərli tamaşaçılar. Sözün düzünün yeni buraxılışında sizi xoş gördük. Bugün tez-tez rast gəldiyimiz reklam formalarından biri də televiziya məkanında yayımlanan reklamlardır. Monitoring nəticələri göstərir ki, reklamlar hazırlanarkən onların cəlb edici və mənfəət gətirən olması üçün bütün müasir texniki vasitələrdən istifadə edildiyi, yayımın məzmun, müddət və vaxt baxımından müəyyən standartlara uyğunlaşdırıldığı halda reklam mətnlərində dövlət dilinin qorunması, ədəbi dilimizin normalarının gözlənilməsi məsələsinə bir o qədər də ciddi yanaşılmır. İndi təqdim edəcəyim nümunələr bir dərman vasitəsinin reklamına həsr olunmuş çarxın səsləndirilməsi zamanı yol verilən nit qüsurları ilə bağlıdır. Qeyd edək ki, televiziyanın tələblərinə əsasən nümunələrdə reklam olunan məhsullar şərti adlandırılacaq. Gəlin, nəzər yetirək. Uşaqlar üçün dərmanda biz anlayırıq ki, sağlam uşaqlar aktiv uşaqlardır. Uşağınız oynayır, biz isə uşaqlar üçün dərmanla ağrı və qızdırmaya qarşı mübarizə aparırıq. Uşaqlar üçün 3 qat təsirli dərman, hərarət, ağrı, iltihaba qarşı 15 dəqiqəyə təsir edir. Məlumdur ki, dilimizdə qız samiti ilə bitən şəkilçilər söz sonunda, eləcə də samitlə başlayan digər şəkilçi və ya sözdən əvvəl işləndikdə x kimi tələffüz olunur. Məsələn, saçaq, daraq, bolluq, dayanacaqda, oyuncaq dükanı və s. Bu qaydaya əsasən, anlayırıq feilinin sonundakı birinci şəxsin xəbərli şəkilçisi ıq yox, ıq kimi tələffüz olunmalıydı. Anlayırıq. Digər orfoepik qüsur isə uşaqlar sözünün tələffüzü ilə bağlıdır. Nümunədəki uşaq sözünə samitlə başlayan lar şəkilçisi artırıldığı üçün sondakı q samiti x kimi tələffüz edilməli idi. Sözün doğru tələffüz forması belə olacaq. Uşaqlar. Növbəti nit qüsuru ilə qoşmasının şəkilçiləşmiş formasının yazıldığı kimi tələffüzü ilə bağlıdır. Belə ki, normaya əsasən ilə bağlayıcısı və qoşmasının şəkilçiləşmiş la-lə forması nan-nən kimi tələffüz olunmalıdır. Beləliklə, reklam mətnini səsləndirən şəxs bu sözü dərmanla yox, dərmanla kimi tələffüz etsəydi, orfoepik normanın tələblərini də gözləmiş olardı. Mətndə səsləndirilən dəqiqə sözü də qüsurlu tələffüz edilib. Bildiyimiz kimi, müasir Azərbaycan şifahi ədəbi dilində tələffüz qaydaları lüğəvi, qrammatik və qrafik şərait prinsiplərinə görə müəyyən edilir və fonetik prinsip əsas götürülür. Bu prinsiplərə uyğun olaraq, Azərbaycan mənşəli sözlərin böyük əksəriyyəti, eləcə də alınma sözlərin müəyyən hissəsi yazıldığı kimi tələffüz edilir. Ərəb mənşəli dəqiqə sözü də bu qəbildən olduğundan, mətni səsləndirən şəxs həmin sözü dəqiqə formasında tələffüz etməklə orfoepik normanın tələblərini pozub. Bütün bunlarla yanaşı, birinci cümlə üslubi baxımdan da qüsurludur. Belə ki, uşaqlar üçün dərmanda biz anlayırıq ifadəsində məna anlaşılmır və xarici ölkədə istehsal olunan reklam çarxının uğursuz tərcüməsi sayıla bilər. Əslində isə, reklam çarxının orijinalında bildirilir ki, sağlam uşaqların aktiv olmaları fikri sözü gedən dərmandan istifadə zamanı təsdiqini tapır. Beləliklə, cümlənin redaktə olunmuş variantını təqdim edirəm. Biz uşaqlar üçün dərmandan istifadə etdikcə anlayırıq ki, aktiv uşaqlar sağlam uşaqlardır. Televiziya reklamlarında biz təkcə reklam olunan məhsul haqqında məlumat eşitmirik. Eyni zamanda onun müəyyən xüsusiyyətlərini əks etdirən yazılar da oxuyuruq. Bu baxımdan reklam mətnlərinin dilində yol verilən orfoqrafik səhvlər tamaşaçı nəzərindən qaçmır. Gəlin, eyni reklam mətnində olan növbəti nümunəyə baxaq. Uşaqlar üçün dərman, əks təsirləri var. Gördüyünüz kimi, nümunədə mürəkkəb sözlərin yazılışı ilə bağlı tələb pozulub. Belə ki, orfoqrafiya normalarına əsasən, tərkibində art, x, x, kontr, qeyri, ober, web, vitsə morfemləri olan mürəkkəb sözlər defislə yazılır. X morfemi ilə əmələ gələn X təsir sözü də bu qəbildən olduğundan doğru yazılış forması belə olacaq. X təsir.
Belə dəyərli tamaşaçılar, bugün sözün düzü verilişində sizə Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzinin televiziyalarımızda yayımlanan reklamların monitoringi zamanı rast gəldiyi norma pozuntularından bir neçəsini təqdim etdik. Bələdçiniz mən idim. Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzinin direktoru Profesor Sevinç Əliyeva. Ədəbiyyatşünas filosof Roland Barthes reklam mətnləri haqqında deyirdi. Reklamdakı mətn bu istehsalçının təsvirin bu və digər görünüşünü diktə etmək hüququdur. Bununla belə unutmayaq ki, reklam mətnlərində ədəbi dil normalarının gözlənildiyi aydın, səlis şifahi nitqi eşitmək, eləcə də düzgün yazılı nitqi görmək də alıcıların ən təbii hüququdur.